Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda, Zabrat dairəsinə yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa videosuna da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 8 daş kürsülü və cüt taşdır. Sənət torpağın çıxarışıdır və də çıxarış almaq mümkündür. Ətraf tam yaşayışdır. Hər iki tərəfdən evin arxasına keçid mümkündür. Həyətə 2 maşın rahatlıqla daxil olur. Bura evin zirzəmisidir. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Solda mətbəx, pəncərə səhətə baxır. Sağda qonaq otağı. Dəhlizdən solda bir yataq otağı. Dəhlizin sonunda solda ikinci yataq otağı. Sağda üçüncü yataq otağı. Və dəhlizin sonunda sağda isə hamam və sanitar qoşaq ikisi birlikdə. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda, Zabrat dairəsinə yaxın məsafədə, 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Kürsülü və cütdaşdı. Kommunal və kombi xətləri çəkilib. Sənət torpağın çıxarışıdır və də çıxarış almaq mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.